Cəlilabad rayonunun 3 nömrəli məktəbin idman meydançasında Cəlilabad rayon icra başçısı Əzizov və Elmnaz Nadirova satmışlar və hal-hazırda da Cəlilabad rayonunda baxın, milli qəhrəmanın adı hansı məktəbə verilib? Halbuki heç bu məktəb yox. Nə bilim, hansısa bir təsərrüfat yəni sahəsində yerləşən bir mal heyvan üçün, yəni üstü örtüklü bir belə deyək ki, dama oxşayır, tölü oxşayır və baxın, Elmnaz Nadirova və Cəlilabad rayonu icra başçısı Əzizov bu məktəbi idman meydançasında satıb yemişlər və hal-hazırda gördüyünüz məktəbin adına görün, baxın, milli qəhrəmanın adı daşıyır. Milli qəhrəmanın adı bu məktəbə verilib və bu məktəb bu yerdədir. Halbuki milli qəhrəman ötən sanından keçmişdir və onun adına layiq bir məktəb olmalı idi. Təəssüflər olsun, əfsuslar olsun. Bax, bu da milli qəhrəman. Milli qəhrəman, baxın, Azərbaycan Respublikasının milli qəhrəmanı Həsənov Eldar İspəndiyər oğlu. Baxın, bu da milli qəhrəman. Həmin milli qəhrəmanın büstü bu tövləyə oxşar məktəbin həyətində yerləşir. Bu dəhşətdir və biabırçılıqdır. Buyurun. Görkəmli oftalmoloq Zərifə xanım Əliyevanın adına olan məktəb xaraba vəziyyətdədir və onun idman meydançasını, baxmayaraq ki, ölkəmizdə Avropa, Olimpiya, İslam oyunları keçirilir, lakin Cəlilabad icra başçısı Əzizov və Cəlilabad rayonunun təhsil şöbəsi müdiri Elmnaz Nadirova onun deməli idman meydançasını satmış və yerində yeni tikilmiş villalar vardır. Bax, budur həmin villalar. Baxa bilərsiniz. Baxın, yeni tikilmiş villalar. Bunu satmışlar və zaborun da qabağında baxın, belə yerdə saxlamışlar obyekt üçün, iaşı obyekt üçün. Baxın, hal-hazırda məktəbin də həyətində bir nəfər gəzir. Çünki idman üçün, məşğul olmaq üçün heç bir yer yoxdur. Villalar, məktəb demək olar ki, hərraca qoyub satılmışdır. Baxın. Baxın və görün.